mahnıda bəli, mənim müəyyən bir hissəsində az da olsa mənim səsim var bəli. Duamızı eşit Allah, öz rəhmini yetir ona. İstərdim yenidən, yeni bir səhifədən, yazım yeni bir dönəm, səninlə, səninlə. Kardeşim soruşma bu sualı menden. Gerip sabahlara galip gelme üçün bir dost aktarıram özüme ben. Yeni bir dünel istiyorum sabahlara galip gelen dost senginen cevap veren valdenlere kanat veren. Yeni bir dünel istiyorum Rüfet adıyla öğünen. Zirveleri fethedən sonsuz dünən istəyirəm. 20 illik dost ürək durdu bir anda dayandı. Sənli uşaqlı xatirələr qara rəngə boyandı. Sən ölən gün göz ısladı, buludlar da atladı. Səndən yalnız ötən günlər yadigar qaldı. Sənin haqqın var idi yaşamağa, gözlərimizdən axan yaş axır sənin yatdığın torpağa. Bu dünyaya etibar yoxdur, barışmalıyıb bu iki qismət. Allah sənə gəlin gəlin rəhmət etsin əziz dostum Rüfət. Yaman ayaman ilerilerde getirer seni biz bir zaman. İnşallah vaxt gelir görüşerek derleşerek. İnşallah yerin cennet olsun bizse sevinerek. İsterdim yeniden, İsterdim yeniden, yeni bir sayfeden, yeni bir sayfeden, yazım yeni bir dönem, yeni bir dönem. Seninle, seninle. Oktyabrın 17-si gecə saatlarında qəflətən Rüfətin vəfat etməsi xəbəri Klanaplan sevərləri qəmin oldu. Klanaplanın rideri vəfat etdi. Klan ailədir, Azərbaycandır, plandakı iş, yəni ki, ailəvi olaraq Azərbaycanda bizim işimiz. Vəfatına səbəb ürəyindəki xəstəliyi oldu. Ürəyindəki xəstəliyi oldu. Ürəyindəki xəstəliyi. Zamanı geri qaytarmaq üçün mən nə edim? Zalım fələyin əllərindədir bu. Zalım fələk, zalım mələk kimi soruşmadan sənə apardı. Laf soruşsaydı, ötməyinə razılıq çətin tapardı. Günlərimiz çapardı, ağ və qara xəbərlərlə dolu. Tez getdi, sənə qismət imiş ömrün qısa yolu. Ver, necə barışım, necə barışım. Necə alışım, necə. Söylə mənə sənsizliyimlə. Sözümüz sonuncu ola bilər. Döydük qapımızı kədər kədərdi dedilər. Çox adıma bu itkinin var böyük təsiri. Olsun rahat və geniş, raydın son mənzili. Aramızda görünür.